Salam, hoş gördük değerli izleyiciler. Her vaxtınız, selamınız xeyir olsun. Bugün Azərbaycan Respublikası ile Avropa Birliği arasındaki münasibetler hakkında danışacağız. Bu meseleye, yani əlaqələri həm siyasi, həm də iqtisadi aspektdən dəyərləndirməyə çalışacağız. Çox değerli qonaqlarımız var. Məndən sağ tərəfdə siyasi məsələlər üzrə ekspert Nazim Cəfərsoy. Nazim Bey, hoş gördük. Hoş gördük. Və sol tərəfdə İlham Hüseynli, İlham Bey. İqtisadi məsələlər üzrə ekspertdir, illərdir bu sahənin mütəxəssisidir. Bəlkə siyasi məsələlərlə başlayaq, hər şey siyasətlə başladığı üçün. Nazim Bey, demək Avropa və Birliyi və Azərbaycan arasında əlaqələr, təbii ki, bütün bunların iqtisadi islahatlara dəstəyi, şərq-qərb dəhlizi, nəqliyyat dəhlizinin yaradılması və infrastrukturun inkişafına necə təsir etmişdir? Əslində bu iqtisadi sualdır. Amma təbii ki, məsələnin siyasi yönləri var. Bizim təbii ki, verilişimizin əvvəlində müəyyən kadrlar da var. Onları da ilk sualdan sonra təqdim edəcəyik izləyicilərimizə. Amma çox istərdim ki, ilk bu sualla başlayaq. Azərbaycanla Avropa Birliği arasındakı münasibətlərin əslində həm tarixi, həm də müasir mənada qiymətləndirə bilərik. Bu tarixi mənada qiymətləndirəndə burada iki müstəvi ortaya çıxır. Bir, Avropa Birliyinə üzv dövlətlərin Azərbaycanın münasibəti. Mövzumuz deyil, amma qısaca bir cümlə ilə ifadə edeyim. Bir də Avropa Birliyinin birlik olaraq Azərbaycanla münasibətləri. Avropa Birliyi üzvlərinin Azərbaycanla münasibətləri deyəndə Avropa, Azərbaycan, Almanya münasibətləri, Azərbaycan əvvəllər İngiltərə ilə münasibətləri, sonra Brexit-dən sonra ayrıldı. Almanya, Azərbaycan, Fransa münasibətləri, Azərbaycan, İtaliya münasibətləri. Biz bilirik ki, Azərbaycanın bu ölkələrlə iki tərəfli münasibətləri var. Son dövrlər bunlar da şaxələniblər. Macaristan, Sloveniya, xüsusən enerji mərkəzində, yəni ki, ona da yer gələndə deyinəcəyik. Bu ikili münasibətlər. Bir də var Azərbaycanla Avropa Birliyinin birlik olaraq münasibəti. Bu birliklə münasibətlər Azərbaycanın müstəqilliyindən sonra meydana gəlmiş münasibətlər sistemidir. Və 91-ci ildən etibarən, o zaman hələ Avropa İqtisadi Təşkilatı idi, İqtisadi Ekonomik Topluluğu idi, o şəkildə idi və o dövrdə Azərbaycan-Avropa Birliyi münasibətlərində daha çox bu tendensiyadır ki, Avropa Birliyi Azərbaycanı sizin də sualda ifadə ediniz bu infrastrukturla həm siyasi olaraq qarşılıqlı tanıma, qarşılıqlı bir-birini həm diplomatik mənada tanımadan söhbət edir, həm də praktiki mənada qarşılıqlı olaraq tərəflərin bir-birini tanıma prosesidir. O prosesin içərisində Avropa Birliyinin bizə münasibəti ya da o zamanki adıyla Avropa İqtisadi Topluluğunun bizə münasibəti aid deyə gedirdi. Bizə münasibəti o zaman bizə yeni müstəqil dövlət kimi dəstək vermək fonunda gəlir. Bunun üçün də müxtəlif layihələr gündəmə gəlir. Məsələn, ən məşhurlarından biri 1992-ci ildən etibarən MDB ölkələrinə texniki dəstək anlamına gələn TACIS proqramı idi. Yenə İNOFEN proqramı var. Ondan sonra başqa ECO proqramları var. Bu proqramların təməl mahiyyəti Azərbaycan, ümumi mənada MDB, spesifik olaraq da Azərbaycanın texniki, struktural mənada dəstəklənməsi prosesidir. Amma Azərbaycanla Avropa Birliyi arasındakı münasibətlərin artıq daha institusional səviyyə getməsi 1996-cı ildən etibarən başlayır. İki ölkə arasında, iki tərəflər arasında tərəfdaşlıq haqqında əmək tərəfdaşlıq haqqında saziş. Bununla başlayır. Bu müqavilə 99-cu ildən etibarən yeni bir mövqeyi qazanır. 99-cu, 98-ci ildə Avropa Birliyi bura bir koordinator təyin edir. Daha sonra 2000-ci ildə burada bir xüsusi nümayəndə, 2003-cü ildən etibarən Azərbaycanda nümayəndəliyi açılır və bütün bunlar Azərbaycanla Avropa Birliyi arasında münasibətlərin formalaşmasına xidmət edir. 2004-cü ildən etibarən isə artıq Avropa bir qonşuluq siyasəti, qonşuluq siyasətində Cənubi Qafqaz ölkələrinə və bu mənada Azərbaycana da münasibət yeni bir büsət qazanır. Bu 2006-dan etibarən artıq qonşuluq siyasəti, bu qonşuluq siyasətinin müxtəlif istiqamətləri var. Onu da yeri gəldikcə müdaxilə eləyərik, ifadə eləyərik. Artıq müxtəlif istiqamətlərdə münasibətlər olur. Bunun siyasi istiqamətləri var, texniki istiqamətləri var. Ondan sonra qanunvericiliklə bağlı istiqaməti var. Və iqtisadi istiqamətləri var və eyni zamanda burada təbii ki, enerji istiqamətləri var. İqtisadi istiqamətlərlə davam edək.
Hörmətli İlham bəy. Demək, Nazım bəy xeyli məqamları aydın çatdırdı. Əlbəttə bizim Azərbaycanın Avropa Birliyi ilə əməkdaşlığı, bir mənalı olaraq Avropa Birliyinin ən yaxın partnyoru kimi qəbul etməsi, yəni bu gündən bağlı deyil də, onun əsası qoyulub 1918-20-ci illərdəki bizim öyündüyümüz, güvəndiyimiz daha çox Azərbaycan Demokratik Cumhuriyyətinin dövründə. O dönəmdə də, çətin geosiyasi dönəmdə o vaxt ki, Cumhuriyyətin rəhbərliyi, təbii ki, başda Məhəmməd Əmin Rəsulzadə olmaqla, Əlmərdan Bəy Topçubaşı olmaqla, onlar da o zamanki qərarlara təbii ki, prioritet istiqamət olaraq həm iqtisadi, həm də siyasi baxımdan ən yaxşı əməkdaş partnyoru onlar Qərbi, təbii ki, Avropanı seçmişdilər. Və təbii ki, o dəstəyi də ilkin olaraq o dövrdə Avropadan o dəstəyi də təbii ki, yetərincə görmüşdülər. Və təbii ki, Azərbaycan yenidən 1991-ci ildə yenidən müstəqilliyi elan edəndən sonra da elə o dönəmdə həmən o bəyannamədə də Azərbaycanın Avroatlantik məkana inteqrasiya olunması və qərblə əməkdaşlığı bu altın çizərək qeyd olunmuş prioritet istiqamətlərdən biridir. Bugün, Nazım bəy qeyd elədi, bugün real vəziyyət nədir? Mən bir iki statistikanı sizə deyim, mən bura gələndə belə göz gəzdirdim. Son 4 ayda, 2023-cü ilin 4 ayında Azərbaycan xarici ixras potensialının təqribən 70%-ə yaxını qərb ölkələrindən qurulub. Onun cəmi, səhv edəməmsə, 3,5%-i MDB ölkələrindədir. Həmən o. Söhbət Azərbaycanın karbohidrogen resursları. Təkcə karbohidrogen, ümumi xarici. Yəni, ixras işlərsin, amma neft təşkil edir. Həmən o mən qayıdacaq. Əlbəttə ki, onun da, təbii ki, həmən o ixras, ixrasın da böyük bir hissəsin 90,5%-ini təqribən təşkil edir. Neft və qaz sektorundan bağlı, deməli, istisal və yaxud müəyyən əmtələr və yaxud digər sahələr. Təbii ki, o bir başqa mövzudur ki, Rüfət bəy ki, bizim ixracın yalnız neftdən, təbii sərvətlərdən asılı olmalı deyil. Mən onun ümumi strukturuna baxmışam, çox təəssüf ki, intellektual yüklü əmtə ixracı demək olar ki, orada yox sənəsində. Amma nədən olmamalıdır Azərbaycanın bu qədər xüsusilə neft, artıq neftdən gələn gəlirlərin başlayan dövrdən bəri xeyli bir böyük bir etap keçib. Amma nədən bizim ixrac, rəqabət qabiliyyətli, ixrac neftdən kənar digər istisalımız olmamalıdır. Təbii ki, bu çox böyük yanlışdır və öz nəticələrin, misal üçün, mən hesab edirəm ki, bir etap 2015-ci ildəki devalvasiya da göstərdi. Amma yenidən, əlbəttə ki, mən bunları qaçılmaz hesab edirəm. Nədən? Çünki ölkədə milli valyutanın arxasında ciddi dəyər olmalıdır, ciddi istehsal olmalıdır. Özə rəqabət qabiliyyətli istehsal olmalıdır. Nəyə ki, yalnız biz neft və qazın ixracı ilə məşğul olmalıyıq. Bax, mən hesab edirəm ki, burada verdiyi suala görə, bugün təksə başqa bir misal deyim. Bizim, demək ki, xarici ticarət dövriyyəsində Azərbaycanın 13 ən çox, ən deməli, üst sırada duran 13 ölkə var ki, Azərbaycanın xarici ticarət dövriyyəsi həcmcə daha çoxdur. İlk 13 ölkənin ən azı, mən istədiyim, orada Rusiya, Çin, Hindistan ola bilər, qalan 10-u demək olar ki, qərb ölkələrdir. Yəni, bu fakt onu göstərir ki, Azərbaycan üçün də həm iqtisadi baxımdan daha sıx əməkdaşlıq, təbii ki, qərbləndir, qərbə yönəlikdir. Qərb deyərkən söhbət Avropa ölkələrini, amma orada Amerika... Yox, həni mən Amerikanı deməyəm, yox, təbii ki, Avropa ölkələrini. Əsas Avropa ölkələrini. Burada, təbii ki, burada mənə İzrail də var, mən Türkiyədə orada var, amma əsasən, təbii ki, Avropa ölkələri xüsusilə də, burada da İtaliyanın böyük çəkisi var. Yəni, səhvələm ki, dəyişməyibsə, İlham məlum, son dövrlərə qədər İtaliya bizim birinci ticari partnyorumuz olur. Elə bu gün delədi. Əlbəttə, orada daha çox neft ixracı əsas o faizi təşkil edir. Amma mən yenə də bir daha deyirəm ki, daha yaxşı olaraq ki, biz neft və qaz bir tükənən bir təbii sərvətlərdir. Amma bu fürsətdən istifadə edib biz digər
elektron sahədə, digər intellektual işli demək əmtə və digər istehsal formalarını biz artıq biz çoxdanı müəyyənləşməliyik, o sahədə önə çıxmalıyıq. Necə ola bilər ki, birisi təksə bir, misal üçün, Koreyan bir şirkəti, Almanyan bir şirkətinin illik dövrəsi, misal Azərbaycan və digər bir çox ölkələrdən ümumi daxil məhsulundan neçə dəfələrdir? Söhbət avtomobil dayırmadan gedir, eləmi? Yox, təksə elektron sənayesindən, digər. Ha, bugün daha çox, demək ki, elektron sənayesində daha belə diqqəti cəlb edən sahələr var ki, misal müəyyən dip... Samsung, məsələn, LG... Və, bəli. Yəni demək istəyirəm ki, Azərbaycan artıq onun əsasını çoxdan qoymalıydı. Doğru. Yəni, biz nə vaxtsa bilirsiniz, iqtisadiyyatın şaxələnməsi olaraq yadımıza düşür ki, hansısa bir ciddi bank və maliyyə sektorunda kataklizmlər baş verir. Məsələn, 2015-ci ildə dərhal 3-4 dənə fərman oldu. İqtisadiyyatın şaxələnməsi ilə bağlı fərmanlar. Niyə o gün yada düşməlidir? Neftdən gələn gəlirən o pik dövründə ondan öncə artıq iqtisadiyyatın şaxələnməsi ilə bağlı. Daha rasional, regional o bizdə o milli ənənələrə əsaslanan deməli iqtisadi deməli sahələr yaradılmalıdır. Ha, və təbii ki, rəqabət qabiliyyəti. Yoxsa elə belə bir ses fokuluna bilməli və bu da ölkənin ümumiyyətlə iqtisadi əməkdaşlığına, bütövdə iqtisadi inkişafına çox ciddi şəkildə mənfi. Təşəkkür edirəm İlham bəy. Dəyərli izləyicilər, qısa bir video sujetimiz var. Yəni Azərbaycan və Avropa Birliyi arasındakı münasibətlərə vətəndaşların münasibəti necədir? Bu haqda bir sujetimizi izləyək, sonra söhbətimizi davam edəcək. Sizcə Avropa İttifaqı ilə Azərbaycanın iqtisadi əməkdaşlığı vacibdirmi? Çox vacibdir. Nə qədər? Ən qədər. Avropaya bütün dövlətlər meyil eləyir yaxınlaşmağa. Ona görə də Azərbaycan da əgər özünün daxili işlərinə bir təsiri yoxsa Avropa ilə söhbətləşmək, danışmaq, yola gəlmək pis deyil. Mən onu pis hesab eləmirəm. Azərbaycan Avropanın 10 ölkəsinə, indi yaxın gəlişdə, yəni ki 12-13 ölkəyə də qaz, neft verməlidir bizim respublika. Hörmətli prezidentimiz cənab İlham Əliyevin çıxışlarına mən qulaq asıram. Bu son illərdə Azərbaycanda bu şaxdəniz 1, şaxdəniz 2 yataqlarının, qaz yataqlarının istismara verilməsi gələcəkdə Avropanın haradasa bir 15 ölkəsində qazla təmin eləməliyik. Bu birinci növbədə Azərbaycan dünyada tanıtırır. Avropada 48 ölkə var. 48 ölkənin demək olar ki 15 ölkəsinə biz qazla təmin eləmək, neftlə təmin eləmək böyük bir rəqəmdir. Çünki Azərbaycan belə baxanda dünya xəritəsində kiçik bir ölkədir. Ancaq onun Abşeron yarımadasını götürəndə vaxtilə 100 il ərzində Azərbaycan dünyaya neftlə təmin edibdir. 100 il ərzində Azərbaycan dünyada birinci yer tutur neft istisnasına görə. Ona görə də bu hələ neft ehtiyatlarımız çoxdur. Təxmin hesablamalara görə 2 milyard ton neft ehtiyatımız, 3 milyard kub metrdə, 3 trilyon kub metrdə qaz ehtiyatımız var. Hələ bu kəşf olunan ehtiyatdır. Geoloji ehtiyatlarımız daha çoxdur. Yaxın gələcəkdə bu da Azərbaycanın iqtisadiyyatına həm böyük gəlir gətirməlidir, həm də Azərbaycanın dünya səviyyəsində tanıdır. Bilirsiniz, dünya inkişaf eləyir. Bu dəqiqə internet əsridir filan. Biz Avropadan ancaq ən yaxşı şeyləri götürməliyik. Təbii ki, Avropanın elə, məsəl üçün, onların adət-ənənələri var ki, bizim meyarlarımızın tam əksidir. Və çox təəssüf ki, gənclərimiz bəzən Avropaya meyillənirlər və bugün Avropaya nə qədər gənclər gedir, onlar təkcə oxumağa getmirlər. Həm də məsələn, Azərbaycan onların fikrincə də, təbirincə, onlar üçün biraz sıxıcıdır. Məsələn, biz yaşda insanlar, onları anlayırıq ki, yəni iqtisadiyyatla bağlı siz sual verdiniz, əlbəttə Avropaya vacibdir. Ancaq gənclərin çoxusu biraz macəra axtarırlar və o baxımdan onlar Avropaya meyillənirlər. Amma düşünürəm ki, hər halda Azərbaycan müstəqil ölkədir. 91-ci ildən bura, yəni 30 ildən yuxarıdır və ona görə də əlbəttə bu dəqiqə Azərbaycan 44 günlük müharibədən çıxıbdır, torpaqlarımızı işğaldan azad eləyibdir, bizim şəhidlərimiz, qazilərimiz var və o baxımdan əlbəttə mütləq bizim Azərbaycan süveren respublika olaraq mütləq Avropada tanınmalıdır. Yenə də deyirəm, yəni yaxşı cəhətləri götürmək şərti ilə.
Rusiya-Ukrayna müharibəsi başlayandan Azərbaycanın enerji resurslarına Avropa ölkələrində maraq artıb. Xəzərin enerji resurslarının Avropa bazarına çıxarılmasına ölkəmizə xeyri olacağına inanırsınız? Bəli, çünki alver genişlənir də. Ona görə bütün o Avropa dövlətlərinə və yaxud da ki, ondan başqa Asiya dövlətlərinə meyil eləyirsə, əgər bizim qazımızı, neftimizi alırlarsa, əlbəttə xeyir olar. Alış-veriş sayımız genişlənir də. Bu, hər bir dövlət istəyir. Ona hər dövlətə xeyir verir. Yəni, millət olaraq bizə xeyir ola bilər. Olar, bəli. Məsələn, mən onun kimi bir xeyir ola bilər ki, məsələn, mənim universitetdə aldığım stipendiyanın qiyməti qalxa bilər, dəyəri qalxa bilər, məsələn, valideynlərimin təqaüdləri qalxa bilər, nənəmin təqaüdü qalxa bilər, məsələn, qardaşımın aldığı stipendiya qalxa bilər. Bizə bu kimi bir xeyir ola bilər. Yəni, büdcəmizə xeyir olarsa? Büdcəmizə xeyir olarsa, bu kimi tələbləri ola bilər, məsələn, qalxa bilər bunların hamısı və bunlar da bizim üçün təbii ki, də xeyirdir, yəni. Gələcəkdə lan çox xeyir olacaq. Necə xeyir olacaq da? Maaşlar artacaq yəqin ki. Daha sonra Azərbaycan inkişaf eləyəcək, daha da gözəlləşəcək. Ermənilər də məhv olacaq. Təşəkkür. Mən düzgün istifadə olunsa, düzgün əlaqələr qurulsa, əlbəttə ki, bütün ölkəyə xeyri var, düzgün qurulsa. Maddi resurslar düzgün qurulsa. Maddi resursların daşınması, ixracı, bu tək ixrac olmur ki, idxaldır başqa ölkələrdən. Yəni, Norveç ilə Azərbaycanı götürəndə, Norveç ilə Azərbaycan, Azərbaycanın resursları onlardan çoxdur. Bir tək günəş enerjisinin resursunu götürsək, Norveçdən daha çox üstündür Azərbaycan. Biz hamımız deyirik ki, Azərbaycan 11 iqlim quruşağından 9 Azərbaycanlıdır. Özü bir resursdur, özü maraq doğurur, turizm, sonra təbii yataq qazıntılar, bunlar hamısı resursdur. Adi götürək, dağlardan axan, bulaqlardan axan sular, qarızız, əlbəttə ki, maraqdır. Bu qarşılıqlıdır, bu İpək yolu niyə açılıb ki? Çindən Avropaya, məsələn, o vaxtı deyəndə, yəni, bəlkə də neçə min il əvvəl bizim ata-babalarımız türkülər niyə Avropaya tutublar? Bu qarşılıqlı maraqdır. Avropa ilə bizim bölgənin maraqları həmişə qarşılıqlı olubdur. Yəni, bundan düzgün istifadə olunsa, yəqin ki, ölkəmizə böyük xeyir var, mütləq xeyir var. Çünki bizim hələ keçən əsrin əvvəllərində dahilərimiz var, Üzeyir Hacıbəyli, Azərbaycan Cümhuriyyəti Ümumiyyəti. Hamısı xaricdə gedib gəlbər, Fransaya gediblər, əlaqələr qurublar, Ağoğlu, sonra bir çox da dahilərimiz çoxdur. Yəni, qarşılıqlı əlaqələr həmişə bütün ölkələrin xeyirinədir. O cümlədən bizim ölkəmizdir. Qudum, 46 neft sənətində işləmişəm, hal-hazırda təqaüddəyəm. Yüksək təqaüd alıram 2000 manat. Orada Səngəçalda bağ evi almışam. O vaxt ayrı bir idarədən, indi orada ev tikmişəm. İndi nəvələrimlə bərabər dincəlirəm. Şükür Allah, hər şəraiti də var. Oğlum böyük gəlir. Bütün hər yerdə tikilişlər gedir, parklar salınır. Yəni, sosial təminat yüksəlir. Bunun hamısı cəmatımızın xeyrindədir. Sosial təminat yüksəlir deyirkən nəyi nəzərdə tutulur? Pensiyalar artırılır, maaşlar qalxır. Bəli, artırır. İndi olsun. Dövlətin nə imkanı var? İndi Qarabağ hazırda alınıb. Oraya da müəyyən pullar gedir. Onunla birlikdə yenə cəmatın müəyyən faizlər də cəmata gəlir. Həmin pullar. Proqramımız davam edir, dəyərli izləyicilər. Bir daha yeni izləyənləri nəzərə çatdıram ki, proqramımızın qonaqları siyasi ekspert Nazim Cəfər Soy və iqtisadi məsələlər üzrə ekspert İlham Hüseynlidir. Nazim bəy, keçək bayaqları ilə siz əslində keçid etmişdiniz qonşuluq siyasəti ilə bağlı. Yəni, Avropa qonşuluq siyasəti sazişinin əslində Azərbaycan və Avropa Birliyi arasındakı münasibətlərin inkişafına nə kimi təsirləri var? Əlbəttə, burada risklər də var, burada üstünlüklər də var. Mən istəyərdim onun bir siyasi yönünü sizdən eşidək. Avropa qonşuluq siyasəti əslində Avropanın öz qonşuları ilə münasibətlərini birlik olaraq tənzimləməsi istiqamətində atılmış addımlardan biridir. Və xüsusən 2006-cı ildə gündəmə gələn bu məsələdir. 2004-dən müzakirələr başlayır, 2006-dan və ümumi mənada Avropa Birliyinin
həm şərqdə, həm qərbdə, həm də Aralıq dənizi coğrafiyasındakı təxminən səhv eləmişəm 16 ölkə ilə münasibətlərin tənzimlənməsi üzərinə qurulur və burada da Azərbaycan da Cənubi Qafqaz ölkəsi və Avropa Birliyi ilə qonşu ölkə, qonşu bölgədə yerləşən ölkə kimi mühüm əhəmiyyət kəsb eləyirdi və düzdür Azərbaycan kiçik ölkədir, amma yerləşdiyi coğrafiya ciddi geosiyasi baxımdan Rusiya, İran, Türkiyə uzağında yerləşən ölkədir. Enerji koridorlarının keçid yeridir və ən önəmli karbohidrat maddələrinin yerləşdiyi bölgədir. Bu da təbii ki, biraz əvvəl İlham bəyin dediyi şaxələndirmənin enerji resurslarının şaxələndirməsi istiqamətində Avropa Birliyinin maraqlı olduğu məqamlardan biridir. Dolayısıyla Avropa qonşuluq siyasəti bu motivlərlə, geosiyasi və geoiqtisadi motivlərlə formalaşan bir də Avropa Birliyi eyni zamanda bir mədəniyyət projesidir də, geomədəni motiv olan bir şeydir və təhlükəsizlik motiv olan bir şeydir. Bu iki şeydə Avropa Birliyini Azərbaycana, Cənubi Qafqaza diqqətini artırırdı. Çünki o insan haqları, demokratiya dəyərlərinin Cənubi Qafqazda yerləşməsi, bir arada yaşama mədəniyyəti filan və digər tərəfdən də bu Qarabağ konflikti, xüsusən Qafqazda həm bu vardı, həm Abxaziya, Osetiya, Cənubi Osetiya məsələləri vardı. Bütün bunların fonunda bu coğrafiya Avropa Birliyinin müxtəlif aspektlərdən diqqət göstərdiyi, diqqət ayırdığı yerlərdən biri idi. Azərbaycanın enerjiyə sahib olması da bu diqqəti xüsusilə artırırdı. Bu mənada Avropa qonşuluq siyasəti bölgəyə marağı ortaya qoyurdu. Amma hər qonşuluq siyasətinin pozitiv və negatif tərəfləri var. Pozitiv tərəflər ondan ibarət idi ki, Avropa Birliyindəki geosiyasi, geosiyasi, geomədəni və təhlükəsizlik mənasındakı təcrübənin, müsbət təcrübənin ki, Avropa Birliyində artıq müharibədən sonra, ikinci dünya müharibəsində çox, çox ciddi bir arada yaşama mədəniyyəti, çox ciddi rəfah səviyyəsinin ortaya çıxması, mədəni haqlar, ondan sonra demokratiya, insan haqları, siyasi sistemlərlə bağlı nemətlər, bütün bunların hamısının fonunda Avropa Birliyinin o təcrübəsinin bizə axtarılması üçün qonşuluq siyasəti bir əməkdaşlıq platforması forması yaradır və bunun hüquqi, siyasi, mədəni çərçivəsini və təhlükəsizlik arxitekturasının qurulmasına xidmət edir. Bu mənada müsbətdir. Ancaq digər tərəfdən qonşuluq siyasəti neqativ tərəfidir ki, qonşuluq siyasəti Avropa Birliyinin özünün geosiyasi maraqlarının burada təmin edilməsi baxımından önəmlidir. Dolayısıyla maraqların maksimizə edilməsi var. Burada maraq toqquşması, mənfəət toqquşması meydana gəlir. Təbii ki, bu mənfəət toqquşmaları bir də ki, Avropa Birliyinin içərisində bu qonşuluq siyasətini formalaşdıran ölkələr var. Böyük ölkələr. Xüsusən Almanya, Fransa, o dövrdə İngiltərə və İtaliya. Xüsusən bunlar öyrənir. Bunlar içərisində bəzi ölkələr var ki, bunların milli maraqları və ya bunların qərar vermə proseslərinə, xarici siyasətinə yön verən bəzi aktyorlar Azərbaycanın maraqlarına uyğun olmayan davranışlar içərisində. Məsələn, Fransada çox ciddi bir erməni lobbisi var. Onun Fransız hökuməti üzərindən Avropa Birliyi və onun qonşuluq siyasəti üzərində müəyyən rezervləri, müəyyən məqamları var. Ya da Avropa Birliyinin qonşuluq siyasətində məsələn ən əhəmiyyətli müzakirə mövzularından biri ərazi bütövlüyünün Azərbaycanın beynəlxalq sənədləri içərisində tanınması məsələsidir. Burada o Avropa Birliyinin o qonşuluq siyasətində təsir göstərən Avropa Birliyi daxilindəki müxtəlif bürokratik aparatların, müxtəlif lobbilərin və ya müxtəlif dövlətlərin öz maraqlarını Avropa qonşuluq siyasətinin bir ünsürü, prioriteti və ya istiqaməti kimi bizə inteqrə eləmə durumu var. Bu neqativ tərəfi də budur. Bunda zaman-zaman bizim qarşımıza çıxdı. Çox təşəkkür edirəm. Mən birbaşa iqtisadi məsələlərlə bağlı sizə sual vermək istəyirəm. Biz yaxşı hatırlayırıq ki, 2006-cı ildə Azərbaycan Respublikası ilə Avropa Birliyi arasında enerji sahəsində strateji tərəfdaşlıq üzrə bir anlaşma memorandumu imzalandı. Bax, çox maraqlıdır. Avropa zaman-zaman enerji təhlükəsizliyi məsələləri ilə bağlı bir həyəcan təbli çalıb. Bax, siz necə düşünürsünüz? Bu 2006-cı il bu anlaşma memorandumunun, bu sənədin bu təhlükəsizlik məsələlərin gücləndirilməsində hansı rol ola bilər? Demək ki, təşəkkür edirəm. Rüfət bəy, sual çox aktualdır. Bu, təbii ki, qarşılıqlı olaraq həm Avropa Birliyinin maraqlarına xidmət edən bir bu bir əməkdaşlıq platformasıdır, həm də ilk növbədə Azərbaycanın, xüsusilə bizim
burada həm iqtisadi mənfəət baxımından, maraqlar baxımından çox önəmlidir. Çünki bizə ciddi bazarlar lazımdır. Bir qədər də bahalı, təbii ki, Azərbaycan maraqları baxımından və stabil. Bu, təbii ki, bu baxımdan əməkdaşlığın, həmən o əməkdaşlığın kifayət qədər önəmi var. İkincisi, həm də Avropa Birliyinin mənafiyinə xidmət edən, çünki Avropa Birliyi uzun müddətli, misal üçün, qaz, enerji təminatının bir hissəsini elə Rusiya vasitəsilə həll edir. Amma bu, onların strateji, siyasi maraqlarına tam xidmət eləmir. Bu, onlar belə götürəndə zorən o əməkdaşlığı platformasına deməli, üst tutublar. Amma tarixən Qərb ilə Rusiyanın arasında çox ciddi siyasi deməli, fikirlər, fərqliliyi var. O baxımdan istəyirsiniz ki, son zamanlar xüsusilə Rusiyanın Ukraynaya olan o açıq demək ki, işğalçı hücumundan sonra Avropa Birliyində o çalışlar olub ki, Rusiyanın qazısından imtina olsun. Rusiyadan enerji asılılığını son qoysun. Və bu zaman, əlbəttə, Avropa Birliyi üçün də ən uyğun həmi burada məsafə də böyük faktordur, yəni yaxınlıq baxımından, coğrafi baxımından. Həm də ki, Avropanın özünün də Cənubi Qafqaz ölkələri ilə bağlı özünün xüsusi siyasi istəkləri var. Yəni, bu ölkəni birlikdə Avropanın bir tərkibi görmək istəyirlər. Ona görə də bütün çabalar onun üzərində qurulub. Və mən hesab edirəm ki, bu mənada bu əməkdaşlıq, enerji sahəsindəki əməkdaşlıq son dərəcə önəmlidir. Azərbaycan vətəndaşlarının maraqları baxımından. Yerəcəm ki, 2006-cı ilda ki, imzalanmış bu bəyannamədən sonra 2011-ci ildə artıq demək ki, Cənub qaz dəhlizi ilə bağlı artıq birlikə əməkdaşlıq onun sənədi imzalanıb və yenidən 2022-ci ildə, iyun ayında demək yenidən enerji sahəsində Azərbaycan, Qərb, Avropa arasında əməkdaşlıq sahəsində yenidən baxılıb. Yəni, bütün bunlarında bizə nə verir? Avropa deməli, komissiyasının prezidenti çox hörmətli xanımla onun verdiyi o yadımda ki, fikirlərə mən diqqətinizi artırmaq istəyirəm. Onun qeyd eləmişdi ki, biz Azərbaycandan Avropaya gələn qazın həcmini deməli, növbəti illə hal-hazırda 8 milyard kubdur illə, növbəti illə 10 milyarda və çox yaxın illərdə artıq 20 milyard kub metrə çatdırmaq niyyətindir. Potensial var mı? Burada potensial bir sardadır. Birincisi, Azərbaycanın özündə hələ ki, qaz potensialları var. Amma həm də burada Azərbaycan transit bir çox üstün yer. Bayaq Nazim bəy dedi, Azərbaycanın yerləşdiyi coğrafi məkan ona əlavə siyasi üstünlükləri verir. Məhz coğrafi məkan. Çünki buradan o ta qədimdən o ipək yolunu keçməsi və əlverişli, məsafə baxımından da əlverişli əsində potensial da var. Bəli, potensial da var, istiqamətlə. Potensial bu bir sünədədir. Misal üçün, Qazaxıstan neftinin Avropaya çıxarılması, Türkmenistan artıq qazının Azərbaycan üzərindən Avropaya nəql edilməsi məsələlər gündəmindədir. Və mən sizə deyim ki, biz ilə transit sahəsində çox ciddi demək ki, əsas oyuncularından biri yox, o əsas oyuncu ilə Azərbaycandır. Hesab edin ki, buradan əlavə olaraq yəqin ki, sual çıxacaq ortaya. Azərbaycan ilə bu şərq-qərb deməli, nəqliyyat dəhlizində ki, ən əsas oyuncu olması Azərbaycan deməli, həm siyasi, həm iqtisadi maraqların baxımından kifayət qədər ona belə manevr üstünlükləri gətirir. Yəni, burada sadəcə olub bir sünəli, burada həm də Qərbin o ənənəvi o standartları var da, Qərbin standartlarına, təbii ki, iqtisadi maraqlarla yanaşı, siyasi maraqlarla yanaşı, onların da insan haqları və demokratiyanda bərqərar olması o ölkələrdə onlar üçün çox ciddi şərtlərdən birisidir. Məsələn, bizim vətəndaş cəmiyyəti olaraq həm də maraqımızda olur ki, Azərbaycan Avropa ilə həm iqtisadi, həm siyasi əməkdaşlığı gücləndirsin və təbii ki, onun içərisində yəni, insan haqları və o cümlədən bizim dediyimiz kimi demokratiya, azad seçkilər sahəsində də əlbəttə Azərbaycanda da önəmli irəliləşlər mən hesab edirəm olacaq. Təbii ki, təkcə bu Qərbdən asılıdır, Azərbaycan cəmiyyətindən də asılıdır, amma hər halda böyük bir təkan olacaq. Çox təşəkkürlər, İlhan bəy. Təbii ki, bu Avropa Birliyi ilə
iqtisadi əlaqələrdən danışarkən ilk növbədə ağla gələn elə tap və tanap layihələrdir. Cənubi Qafqaz boru xətti, tap və tanap layihələri. Bunların durumu ilə bağlı mən istəyərdim hazır şəraitdə. Nazım Bey, sizin fikrinizi eşidik. Əslində, adların çəkdiyiniz hər üç layihə, yəni Cənubi Qafqaz boru xətti, tanap, Trans-Anadolu layihə xətti və üçüncüsü də TAP, bu da Trans-Adriatik boru xətti. Bunlar hamısı qısaltması, ingilis abiturunun qısaltması şəklindədir. Bunlar üçü əslində bir ümumi bir şey oluşturur. Biraz əvvəl İlham bəy qeyd elədi, Cənubi Qafqaz qaz dəhlizini formalaşdırır. Bu formalaşdırır və bunun təmələri 2006-da atılıb, 2011-ci ildən enerji əməkdaşlarından sonra 2011-ci ildən artıq bunun düyməsinə basılıb bəyannamələrlə filan. Sonra bu Azərbaycanla bu Avropa Birliyi arasında 2018-ci ilə tərəfdarlıq anlaşmasının əsas prioritet istiqamətlərindən biri də enerji istiqamətidir, enerji idi və orada da nəzərdə tutulan əməkdaşlıq prinsipi Azərbaycanın bir enerji qanunvericiliyinin yenidən tənzimlənməsi, təkmilləşdirilməsi. İkincisi, Azərbaycan və Xəzər enerji imkanlarının təhlükəsiz şəkildə qərbə çatdırılması, xüsusən Avropaya çatdırılması, ondan sonra iqtisadi inkişafla bağlı, enerji təhlükəsizliyi ilə bağlı müəyyən addımların atılması, bununla bağlı cəmiyyətin və ümumiyyətlə hüquqi strukturanın tənzimlənməsi istiqamətində şəffaflaşmanın aparılması filan bu istiqamətdə proseslərin aparılması nəzərdə tutulurdu. Burada da 3 layihə önə çıxırdı ki, biraz əvvəl dediyim. Bunlardan Cənubi Qafqaz boru xətti layihəsi 2006-cı ildə işə düşüb. Təxminən 700 kilometrə ilik bir əraziyə sahibdir. İllik tutumu əvvəl təxminən 8 milyard kvadrat kub metrdir qaz. Sonra bu genişlətilmələr oldu, paralel xəttlər çəkildi ona. Bu, Bakı-Ceyhandan paralel çəkilən xəttdir. Sonra buna genişləndirmələr, əlavələr, bunun potensialının artırılması. Bugün gəldiyimiz nöqtədə onun ardısa 24 milyard kub metrə potensiala çıxarıldığını bilirik və hətta ehtiyac olarsa əlavə investisiyalarla bunun 30 milyard kub metrin üzərinə çıxarılması gelir. O zaman biraz əvvəl dediyiniz sual çıxır ortaya ki, yaxşı bəs bunun potensialı var mı? Potensiallardan biri oldu ki, Şah Dəniz 2 yatağı, birisi Şah Dəniz 1 şeylə bərabər, əsli müqaviləsi ilə bərabər istismara açılmışdı. Amma Şah Dəniz 2 ayrıca, o birincisi həm qazdı, həm nefti. Amma ikincisi spesifik olaraq qazdı və 2 trilyon kub metrlik qaz potensialına sahibdir. Biz də indi hansı rəqəmlərdən bəhs edirik? Hal-hazırda ən son rəqəmdə İlham bəy orada 11 milyarddan biraz çoxdur kub metr, yəni 2 trilyon potensial zaten var. Biraz əvvəl dediyimiz kimi digər başqa alternativlər də var sizin. Bir də Azərbaycan bu potensialı artıra bilir deyincə, artıra biləcək. Son dövrdə belə bir mənzərə də ortaya çıxmaya başlayıb. Avropa Rusiyadan ala bilmir qazı. Ancaq belə modullar kimi, yəni Hindistanda BP məsələn proporsiya yaradır ki, 51% başqa qaz, 49% rus qazı ya da nefti onun üzərinə şey. İndi bunun başqa bir versiyası da budur. Qazaq qazından, Türkmən qazından, Azərbaycan qazından başqa belə bir şey var. Rusiya o qazı qərbə sata bilmirsə, o qazı bir hissəsini Azərbaycana, Qazaxıstana satmağa çalışır. Oradan gələn qaz boşallahı oradan. Biz o bizim özümüzün qazımızı da, bir dəfə daha keyfiyyətli qazı da biz Avropa Birliyinə qazı göndərmə imkanı yaradıq. Bu da potensialın biraz daha artırmasına xidmət edir. Bu Qafqaz, Cənubi Qafqaz boru xətti Azərbaycandan qazını Gürcüstana və Türkiyəyə çatdıran bir qazdır. 2006-da istismara başlayıb, sonra da genişləyib dediyim kimi. Sonra başlayıb TANAP bu Türkiyənin, Gürcüstan sərhədindən Yunanistan sərhədinə qədər bütün Türkiyəni əhatə edən şeydir. Bu da 1850 kilometrdir. Bunun da işləvə girməsi 2018-ci ildə keçiriləcək. Onun da potensialı 20-25 milyon milyard kub metr olaraq ölçülür. Artıq o da 2018-də başlayıb. Bir də var TAP. TAP da Trans-Adriatikdir. Bu da Türkiyədən çıxan Yunanistana keçən Yunanistan, Albaniya,
İtalya'ya kadar uzanan bir xətti. Bu da təxminən 9 kilometre yaxındır. Bunun da potensialı, bunlar hamısı bir-birinə elə bir borular bir-birinə birləşdirilirsə, bunların potensialı aşağı yuxarı hamısına bir-birinə bərabərdir. Birinci potensial olaraq hazırda 20-25 milyard kubmetr və daha sonra da potensial arta bilər. Bu TAP'ın bir başqa özelliği var. Bu İtalya'ya birbaşa ən böyük ticari partnerimiz İtalya'ya birbaşa göndərir. Ondan başqa. Keçdiyi ölkələrdən Yunanistan, Albaniya bundan faydalanır. Bir də məsələn Yunanistandan Bolqarıstana xətt buraxma imkanları var. Ondan sonra yenə Albaniya üzərindən bunu Adriatikin sərhədi ilə, hətta Adriatikin içərisində bir 110 kilometrdə onun içərisinə girir, 108 kilometrdə Adriatik dənizinin içindən keçərək gedir ta Xorvatiyaya qədər gedə biləcək bir potensial var. Enerji qaynaqları sadəcə bundan deyil, Azərbaycan buna yeni bir boyut daha eklədi. Niyə vaxtımız olsa deyərək yaşıl enerji dəhlizi. Külək və olaraq günəş olaraq bilirsiniz oradan günəşli bölgədir və burada bunun imkanları var və xüsusən Xəzərdə və Xəzər ətrafında çox ciddi külək elektrik stansiyalarının inkişaf etdirilməsi nəzərdə tutulur. Bunlarla bir deyə düşünürüm mən, bunlar da məsələn qərarlı şeylər vardı ki, bu da potensial var ki, Azərbaycan 25-30 kilovata qədər şey yarada bilər, enerji yarada bilər. Bu da nə deməkdir? Məsələn, 26-cı ilə qədər bu 3-4 şeylərdir. 2 kilovat, o deməkdir ki, 1 milyard qazın istifadəsindən əldə edilən enerjini yaranır. Burada düşündüyümüz zaman, bu da ciddi, haradasa əgər potensial olsa, bir 5-7 milyard kubmetr qazı gətirə biləcəyin enerjini də biz gələcəkdə görə bilərik. Hər şeyin əlində ekoloji baxımı. Bəli, bu yenilərin enerjini çox faydalıdır və Avropa Birliyinin enerji siyasətinə də uyğundur bu yaşıl siyasət. Çox təşəkkür edirəm. Bizim çox təəssüf ki, vaxtımız sona çatır. Amma bu məsələ ilə bağlı əlavəniz yoxsa növbəti suala keçirəm, əgər əlavəniz yoxdursa. Yox, mənim xüsusilə dizi Nazım Bəy geniş şərh elədi, bir də xüsusilə adam yoxdur. Mən istəyərdim ki, bu mədən sənayesində şəffaflıq təşkilatının bu həmin platformada Azərbaycanın qazanılmış və itirilmiş imkanlar haqqında sizin fikrinizi eşidək. Yəni, şəffaflıq və azad iqtisadi rəqabət mühiti nə qədər realdır? Bax, bu platforma çərçivəsində və indi şimdi sonda bu haqda maraqlı olar da herhalde izleyicilerin üstünde. Xüsusilə indiki məqamda çox maraqlı ki, hal-hazırda Senegalda, Dakarda növbəti hasilət sahəsində şəffaflıq təşəbbüsü beynəlxalq onun qlobal konferansı, yəni ali qurultayı öz işini davam etdirir. Çox önəmlidir. Çox təəssüf ki, Azərbaycandan bu böyük, mühüm tədbirə heç kim qoşulmayıb. Biz çox təşəbbüs edirik, amma müəyyən səbəblərdən, xüsusilə maliyyət səbəblərindən biz orada iştirak edə bilmədik. Baxmayaraq ki, rəsmi dəvət var idi və hətta bizim Koalisiyanın Şura üzvü Fuad bəy, o həm də ödədiyinə açıqlar beynəlxalq təşkilatın qlobal şurası üzvüdür. Amma biz maliyyə səbəbindən iştirak qoşula bilmədik. Və mən hesab edirəm ki, xüsusilə indiki məqamda Ermənistan da artıq MHŞT-nin üzvü olan bir zamanda orada Azərbaycan təmsilçilərinin olması çox önəmli idi və təəssüf ki, biz belə bir məqamı əldən buraxdıq. Qarabağdakı bu qanunsuz istismarla bağlı məsələlərin qaldırılması və o həssasiyyətin orqanına gətirməsi olunan kritik əhəmiyyətlidir. Rüfət bəy, mən fikirləşdim ki, hələ vaxtımız var, digər orada suallar olacaq, mən bu şərq-qərb dəhlizindən bağlı istədim bir məqam deyim. Demək, burada söhbət nədən gedir? Söhbət gedir ki, bugün Çinlə, Çin bilirsiniz ki, artıq dünya bazarında mühüm artıq bir oyuncudur, çox mühüm yeri olan. Çinlə, demək olar ki, Çin-Qazaxıstan sərhədindən Avropanı birləşdirən bir ciddi bir dəhlizdən gedir söhbət. Onun təqribən hansısa 5400 kilometr uzunluğu var və bu dəhliz, mərkə təbii ki, Azərbaycan burada həllici deməli tranzit ölkəsi olmalı. Bu həmən yükləri əvvəli olaraq Çindən, təbii ki, o sərhəddən Avropa Birliyi ilə yüklərin daşınmasını təsəvvür edin ki, bu ənənəvi marşrutla, o dəniz marşrutları ilə ən az 3 dəfə kiçildir. Yəni, ortalama 15 gün çəkir yükün daşınması. Bu, bilirsiniz ki, yük daşımada kifayət qədər böyük, təbii ki, maliyyə
demək, qənaətini deməkdir. Ona görə də bu Şərq-Qərb dəhlizinin son dərəcə önəmi var bu region üçün. Onun həm də təbii ki, bu prosesin mərkəzində mühüm transfer ölkəsi olur Azərbaycan üçün və bizlər üçün çox böyük əhəmiyyəti var. Və təbii ki, belə bir mövqe Azərbaycan həm də gələcək siyasi maraqlarını, təbii ki, ədalətli o siyasi maraqlarını da həllində önəmli bir rol oynayır. İstədim bunu mən deyəm. Qaydaq bir daha şəffaflığla bağlı. Çox təşəkkür edirəm bu mövzuya qayıt toza görə. Bildiyiniz kimi, Azərbaycan vaxtı ilə bu beynəlxalq MHT-də ilk pilot ölkəsi olub, ilk bərabər hüquqlu üzv olub, ilk MHT hesabatı standartlara uyğun hesabatı verən ölkə olub və bu bir müddət davam edir. Mədən şəffaflığı, bəlkə açın, oxucularımız, bəlkə də izləyicilərimiz onu bilməyə bilər o. Mədən sənayesində şəffaflıq. Rifət bəy dedi, söhbət, deməli, mədən sənayesində şəffaflıq təşəbbüsü var. Bu, hansı kimi onun əsası 2003-cü ildə qoyulub. O dövr ki, deməli, Böyük Britaniyanın baş naziri Tony Blair tərəfindən və o zaman, deməli, Sokarın birinci vitse-prezidenti deməli, olaraq İlham Əliyev şəxsən həmin tədbirdə iştirak edib və Azərbaycan adından bu, deməli, təşəbbüsü dəstəkləmək haqqında bəyanat edib. Və ondan sonra Azərbaycan təbii ki, bu prosesə qoşulub və dediyim kimi, həmin ilk demək, pilot ölkəsi, ilk tam hüquqlu üzv ölkə, ilk hesabat belə demək, ölkə olub. Hətta o dövrdə xatırlayıram ki, Azərbaycan Neft Fondu BMT-nin şəffaflıq üzrə belə bir mükafatını da aldı. Amma çox təəssüflər olsun ki, 2014-2015-ci ildə Azərbaycan hökumətinin müstəqil qeyri-hökumət təşkilatlarının baskısı səbəbindən Azərbaycanda artıq MHT-dəki o vəziyyəti, statusunda müəyyən problemlər yarandı. İlk olaraq MHT katibliyi, MHT Beynəlxalq İdarə Heyəti Azərbaycandan müəyyən tələblər qoyub ki, bəli, Azərbaycanda qeyri-hökumət təşkilatlarının müstəqil vətəndaş cəmiyyəti ilə bağlı vəziyyət normallaşsın. 2015-ci ildə qanunvericilik səviyyəsində xarici donlar Azərbaycandan çıxarılmışdı, fəaliyyətlə qadağa qoymuşdu, o aradan götürülsə və s. digər təbii şərtlər. Amma çox təəssüf ki, Azərbaycan hükuməti onu etmədi. Bu gün də mənə aydın olmadı ki, nədən etməsin, niyə o boyda böyük, mühüm, əhəmiyyətli platformadan Azərbaycan çıxmalıdır. Şəffaflıq faktoru var. Çox böyük faktoru var. Əlbəttə, o Azərbaycana ümumiyyətlə bu platformada fəal oyunçulara əlavə xeyli üstünlüklər verir. Mən bunu istəmirəm vaxt, Allah var. Bu barədə danışım. Amma faktik olaraq Azərbaycan çıxarıldı. MHT nə verirdi Azərbaycana? Əvvəla Azərbaycan vətəndaşlarına, Azərbaycandakı o bu hasilat sənayesində məşğul olan şirkətlərə. Birincisi, onu verirdi ki, müəyyən tələblər, standartlar irəli sürmüşdü. O standartların ən mühümü nədir? Azərbaycan şirkətləri bağladığı bütün hasilat sənayesində, bağladığı bütün müqavilələr şərtlərini açıqlamalıdır. Əvvəl o bir təbii ki, tövsiyə idi, amma 2019-cu ildə ki, Paris deməli, Global Konferansında MHT-nin artıq o tələb olaraq standartlara daxil edildi. Ki, 2020-ci yanvarın birindən bağlanmış bütün müqavilələr açıqlansın, köhnə müqavilələrə ediləcək əlavələr də hamısı təbii ki, açıqlanmalıdır. Çox təəssüf ki, o ilk növbədə həm də Azərbaycan vətəndaşlarının mənafeyinə yaxın olur ki, biz nə istəyirik? Biz istəyirik ki, bizim təbii sərvətlərdən istismar olunarkən əldə olunan gəlirlər üzərində bir şəffaflıq olsun. Biz məlumatlı olaq. Əslində qalsın, bu o qədər bunun maarifləndirməsi həyata keçməlidir ki, Nazım bəy, az qala hər bir Azərbaycan vətəndaşı əlində bir kalkulyator götürüb, hər gün saymalı ki, bizə nə qədər gəlir gəldi, ondan nə qədərsi neft fondunda oldu, nə qədərsi həmən o, bu millətin gələcəyi yatırım olan həmən neft fondundan yığılmış vəsaitlərin neçə bir faizi transferi oldu dövlət büdcəsinə. Əslində qalsan, iqtisadiyyat vaxtında şaxələnməsiydi. Bizim transferlərimizə ehtiyac olmazdı. Əlbəttə. Nədən ehtiyac olsun? Məhz düzgün neft gəlirləri üzrə, düzgün idarəçilik səbəbindən Norveçdə artıq bugün deməli, pensiya fondunda olan gəlirlər 1 trilyon təqribən 500 milyarddan çox. Dollar olaraq deyəcək, deyəmək. Əlbəttə. Nəyə? Çünki doğru, düzgün idarəçilik, həyata şəffaf idarəçilik həyata keçirilib.
Heç o neft fonu, pensiya fonu, əvvəl neft fonu da vardı Norveçin. Pensiya fonuna yığılan vəsaitlərdən heç bir manatı var hökumətə vermirlər ki, ged onu büdcən doldur, bununla idarə edin. Yəni, etiraf eləyək də, insan faktoru var ortada. Bəli, təbii ki. İnsana dəyər verilən faktor var, sonra təəssüflər olsun ki... Olur, təbii ki. Həm də ki, burada bir faktor var ki, Rüfət bəy, artıq Norveçdə də neftdən gələn gəlirlər, o bumu, o ərəfəyə, o zaman artıq Norveçdə bütün demokratik təsisatlar yerindeydi. Əlbəttə, bir-birinə çox bağlı. Elə ona görə də bir siyasi ekspertlə, bir iqtisadi ekspert burada Azərbaycan və Avropa münasibətlərini müzakirə etdik. Çox təşəkkür edirəm hər ikinizə. Bilavasitə bir-birilə bağlıdır. O siyasi iqtisadda biz Sovetlər dönəmində oxuyardık ki, iqtisadi bazısının üzərində siyasi üst qurum. Bu artıq bütün dönəmlər üçün keçərli bir tendensiyadır, keçərli bir prinsipdir. Çox təşəkkür edirəm Nazim bəyə və İlham bəyə. Dəyərli izləyicilər, daha bir görüşümüzün sonuna gəlib çatdıq. Bugün Azərbaycan və Avropa Birliyi arasındakı iqtisadi və siyasi münasibətləri müzakirə etdik. Sağ olun, sağlıqla qalın.